oturanlar var, kresloda oturublar, harınlayanlar. Yiyirlər babelənin içində ət basır, baxsınlar, görsünlər, dörd baş ailə ilə burada yaşaya bilərlər onlar. Yaşaya bilərlərsə, eyb yox. Mən onların villalarını istəmirəm, o villaların həyətində var, axıranlar üçün tikdiriblər, mən eyb yox, bir həftəlik orada yaşayaram, onlar da bir həftəlik gəlsinlər burada yaşasınlar. 25 yaşlı Nica Zahidov Qubadlının işğalı zamanı 1 yaşında idi. Onun dediyinə görə məcburi köçkün həyatına başlayandan ağır şəraitdə yaşamağa məcbur olublar. Belə ki, Sumqayıt şəhəri 48-ci məhəllədə yerləşən 42 saylı məktəbdə məskunlaşmış Qubadlı rayonundan olan məcburi köçkün ailəsi şəraitsizlikdən şikayətlənir. Nica Zahidovun bildirdiyinə görə rütubətli yerdə onda böyrək çatışmazlığı yaranıb. Bir böyrəyə əməliyyat da götürülüb, ikinci böyrəyində də problemlər var. Müalicəyə imkanı yoxdur. Hara müraciət ediblərsə heç bir xeyir olmayıb. Hətta Qubadlı rayon icra hökumətinin nümayəndəsinin onları təqrir etdiyini də bildirir. 25 yaşım olacaq, gözümü açandan bu məsələ gedir. 1 yaşında gəlib bura qaşqır gəlib. Bu məsələ gedir. Hələ də ev verirlər, hələ də sosial. Hər ay bilirsiniz nə deyilir? Hər ay, hər il deyilir ki, prezidentimiz 1 milyon, nə neçə milyon vəsait ayırıb. Kara gedir vəsait. Filan qədər məcburi köçkünə. Misal üçün deyim də bu 9 milyon əhalimiz varsa, bunun elə 1 milyon, 2 milyonu məcburi köçkündür. 2 milyon əhaliyə deyir 8 milyon vəsait ayrılır. Onda bu 2 milyon içindən burada qalan sakinləri çıxsınlar. Çıxsınlar. Biz indiyənə qədər mən heç bir yardım görməmişəm bunlardan. Bircə dəfə Qubadlı rayon icra hakimiyyəti, Malik müəllim, 300 manat təminat verib bizə. Onun da ki, Allaha and olsun, heç mənim iynələrimin puluna çatmadı o. Mənim orada reseplərim var. Bu dəqiqə 3 bankda pul götürmüş. Bu dəqiqə reseplərim var. Nədir, nədir, mənim böyrəyimi çıxartsınlar deyə 3 bankı hələ ödəyib qutara bilmirəm. Pensiyamızı bala verir, yolu al dostum. 6 aydan bir, mən özəl klinikada karteter olmalıyam. 6 aydan bir, əslində 3 aydır. Gedir. Məndə böyrəyimin birində şiş var, solda şiş var, sağ yoxdur deyə. Solda şiş var deyə karteter olmalıdır ki, o prosesi davam etdirə bilsin. Gedirsən ora, orada pul, burada pul. Neyinim mən? Əynimdə yox, başımda yox, evim bu, dolanışığım bu. Neyinim, kimə müraciət edeyim? Dili və ağzımı da açan kimi tutub basırlar soraka, cəhənnəmə bassın. Neyinəcək daha bu məndən artıq? Ölmək-ölmək deyə, xırıldan alıraq. Allah haqqı bezmişəm həyatımdan, mən bax çörə. Deyirəm elə benzinlə zaddan elə var, dərcəklə... Qaçqınların pulunu artırdılar, cüya nəsə eləyirdilər də yardım pulunu, çörək pulu deyirik biz ona. Çörək pulunu artırdılar. Gətirib şotçik quraşdırır. Qaz yoxdur. Mən indiyənə qədər 26 ildir qaçqınam, məcburi köçkün. Mən indiyənə qədər qaz görməmişəm. And olsun Allah. Bu qazı. Yəni o mavi yanacaq deyilən bir şeyi mən görməmişəm. Əslində ondan biz pul almalıyıq, neftimizdən pul almalıyıq. O dövlətimizin sərvətidir. Heç lazım deyil onun pulu mənə. Olan bir köpüyü lazım deyil mənə. Prosto bu gözlərini açsınlar, hə, bir o birisi dünyanın da fikirləşsinlər ki, o birisi dünyada da nəsə var. Bir kasıb əhali var. Bunları sıxıb əzmək lazım deyil. Tapdalamaq lazım deyil. Hələ Qubadlı rayon icra hakimiyyətində sahib var. Sahib müəllim. Müəllim sözünü yaraşdırmam ona. O bizi tərk edən ali bir qabaladır. Ali bir məsələdir müəllimlik dərəcəsi. O heç bir insanla danışıq qabiliyyəti yoxdur. Geyib oturub hansısa bir kresloda. Və yaxud da olsun başqaları. Belə də heç kəsdən qorxacağımız yox, çəkinəcəyimiz yox. Qanunları bala, pozurlar. Mən 102-yə məlumat verdim onunla bağlı ki, burada insanları təhqir edirlər. Orada hələ bizdən başqa xeylə nümayəndə vardı, Qubadlı ailəsi var idi, onları da söyürdülər. 102-yə məlumat verdim, 102 xidmətindən gələn əməkdaşlar məni səhv çıxartdırdılar. Nədir-nədir, onun kabinetinə girdilər, 10 dəqiqədən sonra oradan çıxdılar. Ola bilsin ki, hələ orada pul verib onlara, rüşvət verib. Biz bu ölkədə yaşayırıq. Nicatın anası Ramidə Verdiyeva da oğlunun dediklərini təsdiq edir. Hökumət qurumlarının məcburi köçkünlərə laqeydliyindən danışır. Özüm qal təzikim var, təzikim qalxır birdən hara. Bax, iki dənə ləvan var bana, Allah haqqı olubdur ki, xəssə. Axşam ola da deyir, nənə, qıçələrimizi alır. Gəlinim də, o deyir, psixolog xəstəxanada, xəstəxanasında orada yatıbdır. Bax, burada bana dolanmaq olar, bir gözüm də boşanıbdır. Cehizinin hamısı o deyir, məhtəb üçüncü də bu zanda çürüyür. Bir uşağına, 8 nəfər iki panelin altında qala bilər, 26 il. Qaşqınlıq ola bilər, bizim hökumətimiz var, bizim prezidentimiz var, qəşək qərarımız var, qanunlarımız var. Niyə baxır bu hökumət? Niyə bax biz qaşqınlara? Mən istəyirdim, arzulamışdım ki, gələn bu həyatda belə bir vəziyyətdə yaşayam burada. Mənim özümün yerim, yurdum, evim, eşiyim, ay bala. Hara müraciət eləyibsiniz bundan bağlı? Biz icra hakimiyyətinə müraciət eləmişik, bala. Sumqayıt kanalına, Qaşqın kanalına getmişəm, bax uşağım ona.
uşağım hara gedirsə bala işə götürmürlər. Nədir, nədir? Arzulamışdım ki, uşağım böyrəyini birini itirə. Buna iş tapılmıyor. O birisi de yaxşıdır. O birisi de yaxşıdır. Neyini? Pensiyasında düzeltirlər ki, sadece bu uşağına sərk edəcək. 55 manat pensiya verir bala. Bu 55 manatdır. Bu neyləsin bu uşağına? Neyləsin da?